Van'da qondarma erməni soyqırımını anma günü proqramlarına sərt reaksiya bildirilib. Belə ki, Van Kürəsünnilər Tarix və Mədəniyyət Araşdırmaları Dərnəyi və Oğuz Çepni Federasiyası Şərqi Anadolu Region Başçılığı qondarma erməni soyqırımını anma günü üçün təşkil edilən proqramlara reaksiya verib. Bildirilib ki, vaxtilə Sadıqayı milli kimi tanınan, lakin sonradan qətliamları ilə ad qazanan erməni icması hər il anma proqramları təşkil edir. Əslində, ermənilər illərdir qonşuluq və qohumluq əlaqələri qurduqları xalqı amansızlıqla qətlə yetiriblər. Osmanlı ərazilərində erməni soyqırımının törədilməsi iddialarının heç bir əsası yoxdur. İlk dövrlər 300 min adamın öldürüldüyü ilə bağlı iddialar olsa da, sonradan saxtalaşdırılaraq 1 milyon 500 minə qədər yüksəldilib. Erməni çətələri təxminən ay yarım müddətində Van şəhərində ələ keçirdikləri nəzarətdən istifadə edərək 10 minlərlə müsəlman türkün qanını tökərək onları qətlə yetirmişlər və məhz Türkiyə tərəfi də bu hadisələrin obyektiv araşdırılması üçün Osmanlı, yəni Türkiyə arxivləri ilə Ermənistan arxivlərinin açılmasını və bu arxivlərdə bir tərəf komissiyanın işləməsi təklifini irəli sürsə də Ermənistan tərəfi bu təklifləri yaxına buraxmayıb. Ekspertlər hesab edir ki, rəsmi İrəvan ermənilərə qarşı hər hansı soyqırım olmadığını yaxşı bilir. Bu iddiaların irəli sürülməsində əsas məqsəd Türkiyəyə təzyiq alətinə çevirməkdir. Van aksiyasının Türkiyənin Şərqi Anadolu bölgəsində keçirilməsi isə xüsusi mesaj xarakteri daşıyır. Bu mesajdan biri ölkənin dörd bir yanında Türkiyə-Azərbaycan birliyini göstərməkdir. İkinci mesaj bundan ibarətdir ki, Türkiyənin xüsusən İstanbulda yaşayan Türkiyəli siyasi elitalıçıları, özünə elit adlandıranlar, onlar erməni fildilər, yəni ermənilərə sevgi və rəğbət nümayiş edirlər və 1915-ci ildə olmamış hadisələrə görə özlərini günahkar sayırlar, vicdan əzabı çəkirlər. Bu da onlara bir mesajdır ki, əslində Türkiyə-Azərbaycan qardaşlığı birdir və Türkiyə vətəndaşları sona qədər bu qara yaxmayla barışmayacaq, bu qara yaxmaya görə özünə vicdan əzabı çəkməyəcək. Ekspertlər bildirir ki, məkanın Van seçilməsində digər səbəb ermənilərin Şərqi Anadolu bölgəsinə iddiasından qaynaqlanır. Məhz bu yalan və xarici qüvvələrin siyasəti ilə hərəkət edilməsi Ermənistanı bugünkü vəziyyətə gətirib. Bu isə Ermənistanın dövlət kimi inkişafını ləngitməsi ilə bərabər qonşuları ilə əlaqəsinə də xələl gətirir.